Herkəsə salam Triginta Septim kanalında baxırsınız. Bu pox kimi qara olan Spider-Man'dir. Keçən bölüm simbiyot bizi xilas elədi. Ölümdən qaytardı. Biz isə davam edirik. Gedirik nədir o Kraven Amuk'un yerini tapmağa. Hə, gözlə bu nədir? Deyir görünür. Mistik görünür. Nə? Hə, xəritədə Mysterio'nun missiyaları var. Onu da ki biz eləmirik hələ ki. Arada belə yan bölüm eləyərik, belə maraqlı bir bölüm yan görəbləri sırf keçərik. O da ki, başqa vaxt indi yox. İndi gedə əsas sücret xəttinə, baxaq görək nə baş verir, nə var, nə yox. Hələ ki güclüyü, hələ ki yaxşıyıq. Arada bax belə şəkil çəkməyə yerlər olur, belə dayanırıq. Burası bu nətər çəkəm? Bu. Belə. Yo, yo, bu yox. Bu. Getduq. Ooo, gözlə görüm. İndi mən burada nətər uçum. Belə belə eləyəndə nə olur? Nə deyir bu? Ohoho, yadımdan çıxmışdı bunu eləmək olur. Getdik. Buranın adı Kiçik Odessa'dır. Burada bir dənə balaca mağaza var. Köynəlmiş əşyalar mağazası. Ora girməliyik ki, o uşağın yerini tapa bilək. Salam ölək. Nə baş verib? Ovçular. İlk gün deyil bura gəlirlər. Bağışlayın, kömək eləyə bilmədim deyə. Hə. Bilmirsiniz, bu nə qədim uçaqdır. O, az qala mən öldürə. Mən kömək eləyə bilmərəm sənə. Bu simvolu üzə görmüşəm. Get burdan. Sizi ovçulardan qoruyacam. Mən onları narahat eləmir. Narahat eləməz. Mən düşünürdüm ki, Volqoqradda qalacaq hər şey. Alov yandı, partladı. İndi o burada sahibkardır. Kraven. Kravinov. Kravinov. Dayan, Kraven nəsil adı Kravinovdur. Alov partladı. Deyir, MJ dedi ki, ölmüşdün az qala. Salam, Miles. Əslində zor hiss edirəm. Mən oradaydım, olmalıydım. Başa düşmədim. Haqqı? Təsəvvürlə. Sonra zəng eləyərəm. Yəqin ora göndərmə eləyir ki, alop yandı, alop partladı. Kraven'in deyəsən əsl adı, daha doğrusu soyadı Kravinovdur. Çünki kişi bizə Kravinov dedi. Belə. Nə papalsı, siz papalsı, gözü bax. Hop, poxu çıxdı. Belə, hop hop hop. Bir belə, iki. Hop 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 hop. Hop. Ox, nə dəydi. Sonra, artıran var. Var imiş. O nə idi sən canı? Hop hop hop. Bu da belə. Bunu söndürmək lazımdır. Davay, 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 davay. Bundan bunu nə yandırırlar, mənə çox maraqlıdır. Məqsəd nə idi burada? Vodkadır o. Vodka iz Volgograda? Vodka Volgogradda. Oxşu, onun qəkayda veçerinka. Desənə sə parti edirlər. Görən nə qeyd edirlər? Amma niyə priglaşeniye ni prislali? Mənə isə dəvətnamə göndərməyiblər. Amma bu nə vaxt məni saxlayıb, təbii ki gedəcəm onların partisinə. Görüm gizlin keçə bilərəm bu dəfə. Aha, icra hakimiyyəti icazə vermişdi, deyir. Oy, oy, oy. Aha, itlər də gəlib. Bir.
2. Dayan, heç nə olmadı, öldü ama. 1. 2. Bu da 3. Ha, belə də eləmək olurmuş. Sonra 1, 2, 3, 4. Yadımdan çıxır ki, burada pari eləmək də var. Son anda belə eləsəm geri qaytara bilərəm zərbəni. Belə... Ay, yox, bu deyildi. Nəsə, orada zərbəni geri qaytarmaq. Bax. Aha. Tonqal yansaydı, indi tonqalın içine atmışdım onu. Nə oldu, bunun qolu qopdu? Yox, ha, yox, ora yapışdı. Başa düşdüm. Hani bunun şeyi? Kompüteri, ha, burada. Balaca evlərinə bax bunların, ay Allah. Nə var sarayda? Ah. Belə, biraz belə, biraz da belə. Bu ən çətindir, deyim sizə. Aha. Vəsio. Hətta 3 dənə qapıdan adam kimi keçən birsən özünü hoqqa çıxarırsan, hə? Nə axtarı? O, məndəki monitordan kopya. Volqoqraddan hər şey yığılır bura. Əyləncə üçün, party üçün. Volqoqraddan məhsus zakaz edirlər. Yaxınlara zada bir yerə gəlməlidir. Uçuş sahəsi yoxdur burada, amma gəmi yeri var zaten. Yəyin orada Kraven'ı tapmağa bir ipucuları olmalıdır. Nəysə, belə çıxır ki, Kraven Volqoqraddandır, Rusdur. Kravinov da adı. Və onun üçün Volqoqraddan yemək zakaz edirlər. Deyirəm axı, bir şey yoxdur başqa. Başqa şeylər ardadır. Сколько охотников до водки и икры? Будет нужно, я сделаю еще больнее. Кубир. Эй, ты в порядке? Зачем Крейвен это устроил? Прошу! Это бессмысленно. Сэр, вы в порядке? Найс, алынмады. Алынмады, алынмады стелсон кетмей. Bu amıqları birinci öldürürüm, bunlar mazgıdır konkret. Aha, qəşəy, bir dənə qoydu. Digir. Aha, bossunuzun yerini deyin, deyir mənə. Yarımçıq qalmış işlərimiz var. Bu da belə. Nəsə, bizim Peter Parker yenə məzələnir bunlardan. Aha, aha, bu da təzə temadır. Hop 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 hop. Всё. Надо осмотреть того докера. Ему здорово досталось. Салам алейкум. Тихо, тихо. Сакитешка, гаш, яхсан. Я помогу. В больницу. А, хастахания. Есть одна рядом. Хайш элем дер, хастахания, яхында бар бири. Всё будет хорошо. Я думал, они меня убьют. Düşünürdüm ki, öldürəcəklər məni. Nə istəyirlər ki? Yükün yarısı itib yala bura gələndə onlar elə bilirlər ki, mən oğurlamışam onu. Yeni səviyyə. Hop. Səviyyəmiz də artdı qəşək. Aha, al. Uzan, dincəl. Sağ salamatsan, təhlükəsizsən. Hara aparırlar? 717 Kent. Всё, ок, getdim. Görəsən Qari necədir kostyumsuz? Qari, özünü nə təşəyirsən? Yaxşıyam.
Не башверис. Кравинов. Устроил вечеринку по адресу Кент 718. А, партилер. Гедрамура. Аса клуб охшир. Я уже близко. Gözde geldim, уже yakındayım. Ala ne yakında? Buna bak. Buna bak. Yeni burada şey açılıb, güclər xətti. Səncə sən mən qaytaracağam sənin kostyumunu. Tökülmüş dələ sənə. Təbii ki kostyum sənə qayıtmayacaq və sən öləsən, nə bilim, ağlım ilk gələn odur. Hop. Bunlar hamısı indi... Что, заработались? Надеюсь, наш VIP здесь. Сегодня они злее обычного. Просто не провоцируй. Как ты хочешь зайти? Через кухню. Нужно гермей сцен, кухнадан. Переоденься. Палтан дайш. Питер Паркер туда не впишется. Питер ора гермей здесь. Что мой смокинг в химчистке? Эфки смокингим палтар юандады. Gözdəyin, костюм düzəldəcək инди. Оппа. Ух ты. Вау. Я шпион. Мен зәсусам. Зәсус хөрімчәй. Назор шейді, ла. Сама демірді, ана костюм смокинге дөнші. А, мәнін әлі әлемірді. Эй, ты. Эй, сән. Поди сюда. Бұрайге görüm. Отнесешь охраннику Кравинова. Кравиновын кешіштісіне апар бұны. Диме, Димоя. Тебя приставили к делу? Ага. Не буду мешать. Пойду искать Диму. Заказ! Хансыды ки Дима. Крейвенын коруюцусу. Мәзәләні сән Крейвенын коруюцу лазымды. Уже полчаса прошло, а надо сейчас. У нас блюдо дохнет, живее. Роскошно. О, зорды. Я хорошо выгляжу. Яхши гёрнырам. Zor da hiss edirəm. Hədə simbiyoti salatını yiyir, onsuz da onu yiyir. Bura getməliyəm bəlkə, yox. Bu tərəfə. Zındır. Tak, Dima hardadır bəs? Dima kimdir? Dima sənsən? Amıqsan sən? Nə olub, babasıyla olmuşsan, ona gücənməkdir. Xiyar gədə xiyar. 300-letnim drotikom nikogo ne usypiş. Ty tak v etom uveren? O, da, pokaji. 350. Da? Dərji evo. Pus dərkaytsa. Ya davno vydoxsya. Da ty daje ne znayesh, kak v neyo... A 300 illik zəhərlə adamı vurmaq istəyir. O mərcə girirlər. Biri deyir, "Əyş nə eləməyəsən." Dirini görnətər eləyəcəm. Oy da, özünkünə vurdu. Sladkih snov, moy drog. Şirin yuxular dostum. Bu ovçular heyvanlaşıb. Heç inana bilmirəm ki, kostyum mənə qulaq asdı. Oy da deyir, mənim də kostyumumda belə neyron interfeysi olsaydı. Qarı ilə bir yerdə işləyə bilərdim, özü də tətildən. Oy da. Ha, yəqin ki, buradakı administratordur. Ha, Dima budur 100%. Видимо, Дималах я. Там уже прибыл щитоносец. Да, он в той комнате у камина. А господин Кравинов сегодня будет? У меня к нему. Кравинов келеде бугун. Менім ондан işim var. А, әлбәттә, буйрун. Чёрт, Кравина тут нет. Щитоносец. Хм. Звучит как должность телохранителя. Галханцы дер. Şey, qoruyucu adını oxşuyor, Galxancı. Gedək görə qalxansa kimdir? Ama bu qızla oğlan dalaşır. Restoranı nə günə qoyublar ha? Oha, bu nədir ala? Bu kimdir ala? Viking oxşuyur. Sizin sifarişiniz, əfəndim. Bu kimdir ala? Что это такое? Bu nədir? Мне велели отнести это блюдо телохранителю мистера Кравинова. С чего ты взял, что это я? Kim elə bilir ki, mənim qoruyucusu Kravinovun? Ну,
Siz elə bil böyüksüz. Dima очень голоден. Dima çox acdı. Иди-ка ты отсюда. Apar onu ona. Я как раз и собирался. Aha. Bəs o kimdi onda? O kimdi onda? Oha, nə boydadır bu? Если это просто щитоносец, какого же размера Дима? Bu просто qoruyucudursa, yəni qalxan daşıyandırsa. Qalxan daşıyan, hə, qalxan daşıyan. Bu просто qalxan daşıyandırsa, gör Dima nə boydadır. Geçsən ki Dima balaca pişikdir. Ya da ki it. Nə qədər gülərəm? Mən qorxuram, mən bir də ona xidmət eləmək istəmirəm. Boşqabı qoy, i vsyo. Qaç burdan. Bağışlayın. Üzür səmə. Bu, blə, bu. Ya, poxu çıxdı. Ой, бля, алем дайди бир-бирне. Прямо перед дверью. Я же сказал, постой, не говори. Я вообще никого не трогаю. Давай. Заткнись, Сёва. Подберите всё и пошли. Ой, да, похо чыкты. Языклар мәф эләчәкләр. Дима кимди? Дима. Найти Диму, найти Крейвена, найти Дима, тап, Крейвен, тап. Kərtənkələ dərmanını tap. Asandır. Oha. Budur Dima. Sən o, Dima. Çort. Ну, вот почему это меню тайное. Кого-то давно не кормили. Oha. Тигр. Пеленг. Албетте. Ладно, надо накормить Диму, чтобы он не зарился на паучатину. Где тут кусок мяса? Хамин от парца сардады. А, нашел. Что-то тут должно помочь мне найти Крейвена. Но сначала надо достать фартук. Так. Саллашмах на тариде. Вижу стейк. Но с этого ой, да. Нельзя, чтобы меня тут заметили. Но там охотник. Еда достойная русского тигра охранника. Ага. Странно. Надо бы немного приправить это мясо. Где там спящий охотник? Ятыздырыcı дәрман ардады бәс. Ятыздырыcı дәрман. Ага, все, gördüm. Сколько тел рядом с тем охотником? Fikir dağdan ne var burada? Neyle dağda bilərəm? И подобраться к спящей красавице. Взять дротик, но сначала надо убрать этого товарища. Кто-нибудь слышал? Угу, Натали Лимбес. Ага. Уф. Мы видим сержимест. Диме пора спать. А Питер уползти. Дима ятмалыдır, Питер isə sürünməlidir. Nəysə, kömək eləməsə məni yeyəcək в общем. Привет, Дима. Salam, Дима. Я здесь. Mən burdayam. Yemək gətirdim sənə. Yedi ala bütün. Yattı. От шефа паучка с любовью. Aşpaz hörümçəkdən sevgilərlə.
Ок. Он слишком крут для своей же вечеринки. Посмотрите, вдруг он оставил сыворотку ящера где-то тут. Крейвен завел себе тигра. Крейвен özüm pələngi var. Логично. Mantıklıdı. Yat, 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 piş, piş, yat. Bu nədir? Мы с ним едва разминулись. İncəniz burdaymış ki, Craven. Hazbullah. Bu da yəqinən babası, dədəsi. Craven yoxdur hələ ki, görmürəm. Bunların evi Sergey Kravinov, Sasha Kravinov, Nikolay Kravinov, Anna Kravinov, Vladimir Kravinov, arada biri var, Anastasiya Tatiana Kravinov. Bunun vəbşim ailəsidir bu. Craven. Craven dua eləyirdi. Niyə də yox? Nə var ki, super adamdır deyə dua eləməsin? Sıvırıtki yaşıra tut net. Kərtənkələnin şeyi yoxdur burada. Что это за... Ama bu nədir? İnteresan, bu nə içkidir? Buna görə görəsən bu qədər güclüdür. Götür yoxla da tərkibini. Ayrı vaxt elə yoxlayırsan ki, aparatını qoşursan. Pox, poxun tərkibini yoxlamaq lazımdır başlasan yarım saat eşələməyə. Aha. Не знал, что в охоте так Ofçuluğun fəlsəfəsi. Ofçuluğun fəlsəfəsi. Daha çox kitab oxuyur, buna bax. Ovdan sonra məşq fəlsəfə ilə lazım olan əsas şeydir. Sonra burada axırıncı bura qaldı. Başqa heç nə yoxdur hesabda. Başqa heç nə yoxdur. Nədir bu? Dərmanlar, nədir bu? Çınqzat. А эти токсин для химиотерапии. Химиотерапия это. Что Крейвен её проходит? Yoxsa Крейвен mi keçir kimyoterapiyanı? Xərçəngdir Крейвен. Ha, göstər görüm mətni. Dua oxumaq vaxtıdır. Mənim anam həmişə ovu bununla başladırdı. Digərləri isə gecəni yeyib içməyə həsr eləyirdi. Amma biz yox, Кравиновlar yox. Bizim üçün ov müqəddəs ritualdır. Böyük qüvvələr, uca qüvvələr qarşısında bir borc. Ta. Yaxşı. Aha. Nəysə, adam deyir, sonuncu dəfə ova hazırlaşırıq, nə bilim, şamzad yandırıram. Bu gecə qayıtmasam yaxşı olar. Cərkif gotova? Aha, kisə hazırdır. Yəqin ki, müqəddəs Safiya kisəsi. Ora getməliyik. Haradan çıxım gedim, yaxşı. Bax, indi qapıdan çıxan kimsə çıxacaq, bax. Hoppa. Dima. Dima yatır. Всё не так понял. Сан сап паша чисто на шее. Опа. Брат живём. Дири сахлыйно. Зачем дири тутун оно? Өлдүрмейм. Ладно, костюм. Покажи, что ага, göster görüm nə bacarsan. Симбиотун gücü. Опа. Кесен дафаки gücümüz. Гари бу хиссар хакында danışmamışdı. Ekstaz yaşayırdı ha, bir dəqiqə bunlar çırpmaqla. Berserk modundayıq da, belə deyim. Такой сильный. Aha! Bir. Elə bir kostyum bilir mən necə dalaşıram. Mənim döyüş tərzimi tanıyır. Опа. Ага. Хоп. Хоп. İndi deyir özüm özümə bir orduyam. Peter deyir. Nəsə çox qədim və çox bahalı bir şeydi qırdığım. Bu itlər mənə mazq eləyir konkret. Bu da belə. Ya, bu itlər nə pis şeydir. Digər.
O nədir lə? Balaca aparat. Öz-özünə işlədi o. Ha, qalxanı əldən almağı öyrənməmişəm hələ ki. Aha, bunun bu budur raket atan bayaqdan. Oydu, qıra-qıra gedirəm. Getdin. Bu da getdin. Bu da belə. Bu da tok. Basıram hər şeyi prosto yalandan. Hələ yekə ilə dalaşacağam, gözlə. Dedim ki, yekə gəldi, amma bu yekəni nəzərdə tutmurdum. Aha. Aha, sənin... O yekə çox pisdir. Pari elədim axı, niyə işləmədi bax? Buna bax. Nə oldu? Öl də namıx, öl! Öl! Nə pis şey də o yekə. Təcili kisəyə getməliyim. Eyləncəlidir. Hoppa. Qorxdu. Qorxdun amma. Yoxsa mən acımasız olmuşam bu simbiyotla. Di get. Oy. Mən deyildim o. Yəni də simbiyot əbisən sən idarə edirsən, o sən idarə edir. Buz qoy keçər. Peter də başa düşür ki, bu simbiyot apasındır, qara kostyum. Mazut. Kravin hələ tapamıram, amma deyəsən bir dənə mardadır. Kostyum necədir? Qəribədir. Elə bil məni tanıyır. Narahat olma, mən hər şey həll edəcəm, söz verəm. Aha. Hanı Kravin? Всё тихо. Hər şey sakitdir. Təbii ki, qalxan saxlayan burdadır. Hoppa. Qəşəy, dava. Паутина вернулась. Aha. Ey, sənsən. Elə də bilirdim sənlə görüşəcəyik. Mən də elə bilirdim. Я бы хотел познакомиться поближе, но у меня ещё есть дела. Понимаешь, твой босс задумал что-то нехорошее. А görmədim. Это мой город, а не его джунгли. Он убил скорпиона. Он скорпиона öldürdü. Kərtənkələni bıraxdı. Saxladı məni ürəkdən. Mən onunla danışmaq istəyirəm. Əsas da sonuncu məsələdə. Bunu ancaq belə. Digit. Digit. Bir dənə də tok. Davay, bu mini bossdur da elə bir kəl. Qəşəy, bu babat idi. Aha, bu da babat idi. Ona görə bunu belə döymək ancaq. Bu belə, bu da belə. Nə oldu? Aha, ən güclüsünü döydüm də, əl çəkin də. Qorxmurlar, ondan sonra da qorxmurlar.
En güclüsünü bastım, eşek balası kimi çırptım. Yine de korkmurlar. Sizdeki cesarete mən ne deyim ya? Yani. Ya da ki tupoyluğa. Cesaret söhbəti de deyilir, burası tupoyluğa. Hop hop. Hop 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 hop. Hop. Hop hop hop. Давай, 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 на галды, на галды. Hop. Aa, oy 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 oy, pis dəydi, baba pis də. Ay da o zərbədən qaça bilmirəm. Həmişə unuduram o zərbəni. Öz qürurunu qoru. Nə qürur, məzələnsən? Sizi sürtdüyürəm burada. Hop, hop. Sürüyürəm sizi burada. Qürurdan zatdan danışırma. Yukarıdaki niye tutmur bax. Bir git. Bu da belə. Hop hop hop, kolun dibinde seni görmə ağarıram indi. Aha dayan, yo yo, zəhər yiyir. Geçen ev elə bildim kostümde zəhərləmir. Kostümde de zəhər yiyir. Bu da belə. Bir git. Ən axmaq odur, bax o qaz. Всё. Hanı bizim Craven amıq? Я иду, Craven. Ha, mən gəlirəm Craven. Harda sən amıq? Əsas giriş hardadır burada? Ha, gəl. Mədəni şəkildə aç qapını, təbii ki. Я пришёл со сывороткой. Doktor Connors için antidot için gelmişim. Oo, indi bununla dalaşırıq biz. Nəsə dərmi... Aa, yox, mənə nəsə olub. Sən məni tapdın. Yaxşı. Yaxşı. Ayda burada şey var, dəmir var. O Nəysə orada dəmir var. Kilsədə olan dəmirə nə deyirlər? Zınqrov yekə. Bax o zınqrov çalanda bütün bu simbiyot özünü itirir. Görəsən axıra qədər gücün çatacaq axıra qədər aparmağa bütün bir şeyi. Zındır Craven'a bak, çok süratli. Eşek boyda da ama çok süratli. Aha. Sen insansın ama ben hissediyorum ki. Heyvan var sen de babacığım. Heyvanı hissediyorum ama. Ağzı neydi, burnuna vur. Davay simbiyot, götür onu. Aba bu problemdi. Baba. Ve Craven da tuttu onu. Aaa. Sıxar onu çölə. Ben просто dostumu köməklə xilas eləmək istəyirəm. Aha. Oy bülə. Закончим в другой раз. Башка вак тарарак. Все, бо он заверенный был. Последняя хвата. Солнце оф. Он заверенный был, да, хожа. У меня 40 проблем, да. Ай да, все гой, это трекер гой. Верни, все элементы тапмахсан. Emily May fonduna qayıt. Gary, MJ, sıvırıtka u minya. Məndə də babşım, dərman. Gedirəm Emily May'a.
Necə keçdi? Əla. Sadəcə Kreyvandan hər şey çətinləşdi. İnanmıyorsan ama o daha çətin, güclüdür gördüyündən. Əsas olub ki, sənsən sağ salamat və səndə dərman. Əlasan dostum, mən hazırlığa başlayacağım. Əslində olan... Əslində sadədir. Qari narahat eləmək istəmirdim. İndi Kreyvan bilir mənim zəif yerimi ki, bəzi tezliklərdə kostüm yaxşı işləmir. Xoş deyil, amma həll edərəm. Mən bilirəm, sən şadam ki, yaxşısan, amma yenə də özündən ehtiyatlı ol, müqayyət ol. Sonra danışarsan. Mən bilirəm, mən bilirsiniz nəyə başa düşmürəm. Başa düşürəm, Miles'ın kolleci var, zırtı pırtı, öz işləri var, amma. Yəni, Peter da lom paketdir, sən qəhrəmansan. Qəhrəmanın öz məsuliyyətləri var. Çağır Miles Morales'i, bir yerdə gedin, Kraven'dan da dalaşın, nə bilim, ondan da dalaşın. Onu eləyin, bunu eləyin, nə siz eləyin də bir yerdə daha güclüsüz də. Tək başına nəyə həll eləyirsən? Hop. Getdik. Mən onu başa düşə bilmirəm. Bax o niyə elədi? Yəni hansı məntiqlə o qalıb burada? 21-ci səviyyə. Gözlə 21-ci səviyyə nə ala bilirəm? Burada bunu ala bilirəm qısaca. Bu nədir? Heç nə bilmədim. Nəysə bunu götürək. Bu varımızdır. Bunu açmalıyam. Burada da bacarıq bir xalım var. Gəlin bunu açaq. Yeni gücdür. Burada bunlardan birini eləmək lazımdır. Bu nədir? Bu daha yaxşıdır bax. Daha tez də olur. Bu da zor söhbətdir. Limitsiz sayda adama təsir edir. Vəsə, onu açmaq lazımdır növbəti. Hop, hop. Getdik. Və gəl bizi tapacaq bu fonda yerinə yesan edəcək. Bax, indi yerinə bir eləcək. Yox, bu yox. Bunu nəyirəm? Davay, gəl, davay, davay, analiz eləyək. Kərtənkələni tapaq, xilas eləyək qarını. Aha, yenə mini oyun. Hazır gətirdin, al. O boyda qırmızı nöqtəni heç kim görmədi üstündə. Görək tərkibi nədir? Nədir tərkibi? Так, я совместил сыворотку со старыми образцами крови Коннорс. Ой, бля. Если уничтожить атомы, блокирующие рецепторы ящера, мы сделаем антидот и будем в шоколаде. Как клубнички. Как умные клубнички. Ну что, как тебе костюм? Хорошо. Даже отлично. Только к нему надо привыкнуть. Костюм не надо, это зорду, просто алышмах лазим. Хочу как следует его испытать, когда все закончится. Осталось немного. Яхцо, оно йохламах стерам. Ага, а че битэнда. Ура. Hello. Стой. Gözde. Мне кажется, что структура нестабильна. Без стабиль дел, а структур. Можно было бы стабилизировать ее пучком электронов, но для этого нужен ускоритель частиц. Ага. Неса, в общем, неса дел электронов, а неса элемент лазим, да вся и вся, он стабилизирует. Nəsə içində arada xarab olur, amma risk eləyək də. Aha. Bizə qara dəli olmasın, bizə qara dəli olmasın. Aha. Из-за перепада давления перекосило среднюю часть. Ага, отсюда и эйлип нәсә-нәсә зыртыпырды. Эй! Эй! Эй, эй, эй! Ты что делаешь? Ну, Арсен. Костюм защитит меня. Костюм горизах мэн, ха? Питер. Питер. Я что-то не уверен. Мы сами делим. Расслабься, будь как протон. Эй, ты от рахатов, протон кем ол? Релакс ол. Будь позитивным. Мы спят ол.
Физика зарафаттары. Ну что, каков ускоритель частиц изнутри? Нельзя дать сарден. Супер! Ты должен залезть сюда, как получишь костюм. О, это первое в моем списке. Что будет, когда я скорректирую структуру? Если все остальное в порядке, то ничего. Можешь вылезать. Okey, bunu sərgiyə salmaq lazımdır. Görsüz yerindən çıxıb. Gari! Gari! O xodlanır. Magnetlərlə onu stabilizasiya elə. Aha, aha, aha! O stabilləşdi. Bir de qabağa. Nə zor gördün o içəri. Düzdür, hörümçəyin götü ekrana o qədər yaxın olmasaydı lab zor olardı. Okey, bu iki. Bir dənəsi də var. Ay, yox, çox qaldı. Çıxmalıyım. Что это? Наверное, статический разряд. Значит, ускоритель работает. Башковитая эта клубничка. Ага, он меня тестирует. Ага. Дерево это очень хорошо делает, потому что все делает. Her şey normaldir. Antidot cibimizdədir. Aha. Ağrı səsləri. Ha, deməli, bəzi dalğalara qarşı həssasdır. Nə oldu, nə baş verdi? Yenə statik. Nələrsə, amma işləyir hələ də ki, dərman yerindədir. Dermanı götür, amıx dermanı götür. Nə ilə? Sonra, harada? Aha, nəysə, lov zədələməməlidir buraları. Okey. Bu belə. Oha, oha! Aha, burada da var. Okey, bu da belə. Sonra harda? Bu da belə. Bu boyda mərkəzi poxçunla qoydu iki nəfər. İki dost. Antidot hazırdır, işlədi. Onda söndür, mən isə antidotu götürüm, gedim doktoru tapım. Nəsə gözləməliyikdir. Yemək məhsən? Pizza gətirim. Təbii ki, gətirəməyəsən, çünki bura gəldilər. Antidotu götür, söndür, gəl, mən gəlləm. Bura belə. Oy, deli şey deləmə olur. Nə zor elədi, hə? Nə oldu? Bayağı, niyə divara vurdum ki onu? Adama vurmaq əvəzinə. Hop! Bu da belə. Bu da belə. Digərlərini çağırın, biz onu bıraxmayacaq bu dəfə. Bəlkə lazım deyil. Heç xoşuma gəlmir də talpa olanda.
Mən elə bildim Craven ancaq super cinayətkarları axtarır. Ola bilər mənim arxamca gəldilər. Nəyə üzr istəyirsən? Aha, amıq yenə gəldi. Öldüm. Ayda. Uf, 2 saniyəli prosta kənar ekrana baxdım ki, görüm nə olub. Kişi kimi döyüşləyir, onun qadın da deyir mənə. Təhlillər məni, deyir kişi kimi döyüşləyir. Əladılar, bunların məntiqinə məl. Qaytar özünə bu poxu. Ups, простите. Gəlin, damıqlar. Aha. Я твои успехи, Гарри. Перевожу луч в запасной тоннель. А у тебя что? Ну, мне дали отсрочку по студенческому займу. Я просто дико рад. Да белья. Aha da poxu sənin iç poxu uzaq elə də məndən. Ay da, nə tarmazgı şeydilər bunlar. Va bu quşlar var e. Bir də bu raketlər. Diqqət. Mən bunlardan qaçmağa çalışıram ki, nədir nədir. Ay qaş rədd oldana pox. Ay nə tarmazgı şeydir bu Spider-Man. Ha, o zirehli ora gedənə qədər burdakılar çatır. A 30 addım qaldı bir. Qoy belə eləyək. Bunu çırpaq belə ən yaxşı budur bunu çırpmağın yolu. Bu belə. Всё. Он почти выключился. Уже сөндү аз qalsın. Аз qal. Антидот götürəcəm söndürüb. Get buradan. Mən təkəm burada. Ay bilə. Nə oldu? Nə baş verdi? Aha, poxu çıxdı. Poxu çıxdı. Tutdular ala. Craven səninlə baba təylənəcək. Qari! Hoppa! İndi mən sizin peçiniz olduğunu qoyum, siz də baxın. Hadi git. Вам нужен я? Да пожалуйста. Это что было? Я не знаю. Я просто... Этот костюм... Ты цел? Вроде. Aha, костюм get-gedə idarəni götürür də var kimi özəlinə. Hoppa, bu təzə bir şeydi. Yaxşı sağan deyir, hə, çox prosto möhtəşəm. Craven halaldır ki, gəlmədi. Öldürür bunları. Hə, yox, prosto batırır.
Добеля. Добеля. Все, кутарла. Demek ki pələng gəl. Oy bilə. Pələng gəlsəydi ondan yaxşıydı la. Ayı gəldi. Я не знал, что здесь водятся медведи. О, бимирдим айлар var burada. Слушай, пока мы не Gözde. Начали, я должен тебе кое-что сказать. Başlamışdan əvvəl bir şey deməliyəm sənə. Я съел весь мёд. Bütün balı mən yedim. bütün mərkəzi məhv elədilər yə. Yaxşı da, gülməli idi axı. Məncə də gülməli idi. Gəl bir dən belə eləyək. Bir. Похоже, стрелы повредили защиту ускорителя. Луч разрушает тоннель. Можешь его отключить? И что с противоядием? Еще делается, но пора держать кулачки. Кубеля. Belə. Всё, öldü. Nəcəb. Baqa saldım öldü, yoxsa? Nisasan öldü elədi. Aa, nə görə qoydular mərkəzi? Ay, bülə. Ay, bülə. Nə... Möhtəşəm. Mərkəzi altdan üstdən çevirdilər də. Yaxşı oldu, bax. Öz özlərini məhv elədilər. Aha. Aha. Məsələ, girirlər, məhv edirlər hər şeyi. Neyse, şey, güz istifadə eləməyim hələ ki, lazım olur. Vaxtınız var ikən getməliydiniz, şansınız var ikən. Nədə, hər şey xoşunuza gəlir qırmaq, bəlkə burnunuzu qırım. Oy, nə pis öldü, əla. Aha. Yaxşı, gücləndirək. Bu belə. Məhv eləyim bunu hamısını. Bu da belə. Wow! Eşitdiniz onu. Qari, hər şey çökəcək. Getməliyik burdan. Yox, heç nə məhv olmayacaq. Açsa qalıb. Dağıdıram ya hər şey yalanlar. Heç bilmirəm nə baş verib dəqiq. Qari, hər şey atsa qalıb. Oy, o nədir? Qari öləcək bir dəqiq. Qari. Давай, getməliyik, get dur. Ayda, o boyda gördükləri iş hamısı məhv oldu da. O Skorp dədəsi gəldi. Qari. Qari. Yaralı deyilsən? Yo, yaxşıyam, amma bizim fondumuz. O mənə vacib deyil. Sən dəqiq yaxşısan? Hə. Baxın. Görün nəsə qalıbdı mı salamat? Nax qalan. Mənə dəqiq hesabat lazımdır. Dəymiş zərər haqqı. İncənəz dedi ki, maraqlı deyil, sonra gəldi belə elədi. Yaxşısan? Hə.
Все, getdi eləmə. Zərbə nə ziyan dəyib. Tez olun. Это наша мечта. Bu bizim arzumuz idi. Və biz onu buraxmayacağıq. Birinci doktor Connors'ı tapmalıyıq və səni sağaltmalıyıq. Всё получится. Hər şey olacaq в общем. Alınacaq. Nə gündə? A, yox, bundan 5 betər dağılmışdı axı. Bu nə tər belə düzəldi sırası. Ox. Kim zəng eləyir? Вы позвонили Питу? А, моральз olduq. Ах, класс. Оставьте сообщение. Где тебя носит, Пит? Hardasan, Pit? Mesaj buraxırıq adama. А, Ганке. Ганке. Брат. Bizim bir dostumuz. Нәсә, в общем, тапып, бәлкә лиегә чыгардазак. Координатларны göndərəm sənə. Ha, sağ ol dostum. Salamatlıqdır. Xəli ilə narahatıq. Ha, ira yaxşı. Hər şey düzəltməliyik. Açılışı qaçdığım üçün bağa üzr istəyirəm. Nə isə yox, ümid edirəm düzələr. Aa, bu bölüm də actionlı bölümüydü. Aləmi vurduq bir-birinə. Bizim sevdiyimiz font dağıldı. Zato biz antidot düzəldə bildik ki, kərtənkələ həkimi düzəldək. O da qarını sağalsın. Yəni bir növ addım, bir addım yaxınlaşdıq hədəfimizə. Aa, bu bölümü burada bitirirəm. Rəy yazmağı, like atmağı unutmayın. Videonu paylaşmağı unutmayın. Sağ olun. Növbəti videolarda görüşənədək.